Mənki video üçün hazırlaşmaq lazım idi mütləq. Hazır! Var mı ben ondan? Gəl qoşa odan, həşəl salamlar. Çox maraqlı və çılğın və adrenalin dolu bir videonun qarşınızdayıq. Bugün nə edəcəyik? Bugün boks maşınasına gedəcəyik, boks aparatında. Millətə deyəcəm ki, mənə ud xal hesabında. Ud və 2 manatını qazan. Bu qədər sadə, amma maraqlı bir video olacağına əminəm. Getdi! Minirik, gedirik qovdan qüvvətlər tapmağa. Görək, özümə güvənirəm, güzərsənlərim olmasa da. Mütləq, əminəm ki, mənə udan da olacaq, mənə ucuzan da olacaq. YouTube kanalına gəlmişik, deməli, boks maşınasına gedirik, mənə udan, hər bir ödən şəhəs 2 manatdan qazanır. Razısınız? Vururuq. Boks maşınasında, boks aparatında. Vururuq. Kim razıdır? Bir dəfə. Hazırsan. Edirik. 2 nəfər. Getdi. Özünə güvənən gəlsin. Boks maşınası oradadır. Gedin yerə bu özünə güvənən oğlanlar. Özünə güvənən oğlanlar oda bilir mən? Belə. Gəldik bu boks makinasının yanına. Yəni, birinci mən qururam. Xallar burada göstərir. Sonra özünə güvənən qaqaşlar vurur. Hazırsınız? Etdi. Gəl, mənə geniş yer asın. Geniş yer asın. Oha! Mikrofon düşür. Keçə bilərsiniz, keçə bilərsiniz. Ha, buyur, səsin gəlmədi. Geliyorsun. Abi, geliyorum səsin. Gəlir, ver. Tamam. Hadi bakayım. Ver, ver. Aha, aha. Abba. Əvvəl, 10 dənə ya oturub durmadı, ya pes edirsiniz, ya jim edirsiniz. Ayy, düz! Çox. Aa, qorban, ola bilməz. Çıxay aparatı, çıxay aparatı, meydin çayına. Aa, qorban, aa, sən burda bu qalxmalı idi, bu 900 var idi. Ne oldu təzən? Hadi baxayım. Cici aparat. Sizin maşına. Ha, error verdi bıraktım bizi. Yoksa ya söhbet öldü. Biyum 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 biyum. Vay da təzən ha. Kavuşmamda! Hadi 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 hadi. Qaqaşa bax, bu udan oxşuyur. Bax, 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 bax. 2 manatı mən hazırlayım ki. Davay! Əşşə! Ud, niyə çalmasın səni? Oba! Yəni, qoğlan, qoğlan. Bunu cümağına sevinir. Təbrik edən. 2 manat. Burası yeri bilə, söhbət etmək yaxşı. Süper pullar! 1 2 Təbrik edirəm. Sonra, növbəti qardaş! Onda kim istəsə kəllə də vuraq. Mən hazır. Az olacaq, az olacaq! Oh my god! Qov ağrıyır şey, yavaş yavaş. Profesyonel liqa.
Hatta şu profesyonel miyim ya? Yürü. Aba! Yok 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 yok. İsterim ben diyorum. Ne? Jim? Ay oturup durman yoksa pres. Jim, on da ele beste. Hadi bakayım. 5, 6, 7, 8, 9, 10. Hazır. Hazır. Bol bu kazanmaz sen gelsin. Aparat kırıldı. Vay yavrum bayan. Nöbeti könüllü. Nöbeti könüllü. Koş, biraz meşk edelim okşuyor. Bir tane sır. Uyy, durun bu. Tamam, kaçaydı. Fiziki güç. Allah. Ondan sonra çirle bırakın. Ne? Jim, pres, oturup durma. Pres, süper. Koy ayaklarımı tutun. Yok, oturma ayaklarımı tutun. 7, 8, 9, 10, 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 10
Millət var məni odur, kim az qazanmaq istəyən? Vururuq, məni odursunuz, kim az qazanırsın? Çalaxaydı, çalaxaydı qardaş, hoppa! Növbəti dəfələr üçün ne edirsən? Jim Press oturup durmak. Jim, devamında rejim. Hadi bakayım. Bir, ne bileyim? Ne bileyim? Sakin, sakin. Tebrik ederim. Çok sağ ol, katıldığım için. Cepro veliye. Rahat ve doysan bile. Allah! Kardeşle katılırsan. Katılırsan. Bugün hələ ki öz rekordunu təzələdim. Qəqəş vurur. Aha! Şunasını qaldım. Sonra... Bir dəfə mə oyuncayım, 14. Yəni, bir dənəsini. Abba! Görək, bu. Hazırdır. Ne edirsən? Jim. Pres. Jim! Yenə Jim! Hadi bakayım. Təbrik edirəm. Bir dənə kuru vuraq. Yeni qurbanlar axtaraq. Görüşərik. Yeni qurbanlarının da alınca. Bir dənə xanım olsa yaxşı olardı. Zor olardı, vapşı məni uçsun. Amma xanımı güzəşt edirsin, yavaş mı? Deməli, belə bir könlü xanımımız var. Ondan yarışacaq. Çox ümid edirəm ki, udacaq mənim. Güzəş yox, güzəş eləməyəcəm, görərsiniz. Birinci mən vururam. Birinci mən vururam, çünki məni keçin, hə? Davay. Amma keçə bilərsiniz, keçə bilərsiniz. 521 məndə. Ölkən. Allah! Aparatı üçünə girdim. Ben de inanmadım. Sizin ödeniş təqdim edirik. Ödeniş təqdim edirik. 2 manat! 2 manat! Oldu, çok sağ olun, iştirakçınız. Növbəti kəlimlərimiz. Həmçə belə gəlir. 871. 875 idi rekorum. Bugünkü hələ qıra bilməmişəm. Buyur qardaş, adın söylə. Cavid. Mənim adım Dəli Dolşoğlu. YouTube-da izləyərsən. Buyur. Hadi baxayım. Buram. Aha. Allah.
pis. Əlin sürüşmüşmüş. Qardaş yerə əlimi sürüşdü. Bir dənə şans verirəm. Əli sürüşdü. Doğrudan bu nəticə əli sürüşməyə oxşuyur. Davay. Round 2. Ready, go! Qəşəy! Qəşəy, mən... Aha, aha, aha! Təbrik edirəm iştirak edin üçün. Bir, iki, üç, dörd, beş, altı, yedi, səkiz, doqquz, on. Təbrik edirəm, çox sağ ol qardaş iştirak edin üçün. Növbət könüllü. Adın? Zaur. Zaur. Tələsmə, Zaur. Yemin edirəm. Aç, aç qardaş. Ən ağrıda evi sırtıqlaşdığım olur. Böyükəm gücümlə vuracaq, görəm nə olacaq. Dava Zaur qardaş, amma tələsmə. Tələsmə, Zaur. Hə-hə. Əlva, keçmə şansı çoxdur, keçmə şansı çoxdur. Mən də çəkdim. 9 xan fərqinlə. Gəl sənin yerinə, mən oturum da. Yəni, yaxşı. Oldu. Çox sağ ol iştirak edin, sən iştirak edin. Baş barmaq getdi. Bir saniyə istəyir, arasın. Paşa, bir də dəstəliyə edən. Paşa, paşa, paşa. Hadi baxayım. Mataboy mu? Mataboy. Abaaa. İştirakçı üçün çok sağ ol. Ama o işi miydi sen? Pres yoksa ondan oturup durma. Anlayın bakayım. Ha? Bakı bizimdir kardeş. Buyur, harada istersen. Sen hemen ekle. Bak bir. İki başa. Üç başa. Dört. Beş. 6, 7, 8, 9, 10. Təbrik edirəm. Çox sağ ol, qardaş. Yeri gəlmişəm, videoya uşa like atın. Artıq like atın, yaxşı. Haransan? Nefsanlar. Orada güclüydüm açıma çıxır, onu dəyəkdirdim. İndi birinci mən vururam. Sonra sən vurursan, udursan məni 2 manatını götürsən, ya Allah. Buyur. Hədi, yaxşı, dəsə, öyle təkdir edəm. Oydu, boş parmağım ağırdı şey. Ay, bak. Ya az olacak, az olacak. Ne görüyorsun? Karşım Dilona. Bu bunun en az skoru. Adın? Kamran. Kamran. Kamran dostumuz. Bunu mu sayısı çizersen? 100 faiz. Ben pulumu hazırlayayım. Var, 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 var. Tekne geçmiş. Təbrik, təbrik, təbrik. Hələ, açıq belə rivox götürəndə əlim ələ dəydi, bəlkə də 9 kesərdə. Təbrik edirəm, qardaş. Həkim haqq, boş növbət idi. Gözüm belə. Tərəsmə, tərəsmə. 1, 2. Qardaşımıza rupumuz təqdim edirik. Çox sağ ol. Minnətdaram. Minnət, dəstəriniz çox sağ olun. Dəli Doğu Show. YouTube-da baxın, abunə olun. Hamı özünü orada izləsin. Belə. So, bitirdik. Bu gün də maraqlı bir videomuz olduğunu deyirəm. Artıq biləm ki, videonun ortasından artıq like düyməsini basmışsınız. Buradaydı, buradaydı like. Buradaydı yəsən. Yox, buradaydı. Və buradan artıq kanalımıza abunə olduğunuzu bilirəm. Və mütləq rəy yazın bizə. Və maraqlı rəylər yazın ki, onun növbəti videolarımızda reallaşdıraq. Görüşərik.